Hamburdan. Əziz Diloğlular, əziz cəmaatımız. Bugün Borçalı'nın tanınmış ustad aşığı Aşıq Ziyəddin Keçəlinin aramızdan getdiyi bir il tamam olur. Allah rəhmət eləsin. Ziyəddin haqqında iki kəlmə deyəcəm. Bir iki kəlmə də siz deyin. Vaxtımızı da çox uzada bilməyək. Çünki orada cəmaat da yığılıb gözləyir. Ziyəddin doğrudan da bir Borçalı Aşıq Məktəbinin layıqlı nümayəndəsi oldu. Borçalı Aşıq Məktəbini hər yerdə tanıtdı. Ziyəddin ustad aşıq oldu. Siz də ustad aşıq sözünü mən xırdalamayacağım. Çünki əlinə saz alanı hamıya ustad deyirik. O ustad deyil. Ustadın qələmi olmalıdır, ustadın sazı olmalıdır. Ziyəddin 84 Borçalıda yayınlanmış klassik havalarımızın ən mahir ifaçısı idi. Ziyəddin gözəl şeirlər yazırdı. Ziyəddinin tədrisləri doğrudan da şimdi burada şairlərimiz var, tədris yazanlar azdır, amma Ziyəddinin çoxlu, layıqlı, belə gözəl tədrisləri var idi. Ziyəddinin səsinlə, avazınla, Ziyəddinin kitablarınla, səsinlə, onların hamısını mən təkrar verməyəcəm. Bir şey yadınıza salım ki, Türkiyədə böyük ozan Aşıq Şenlik haqqında çəkilən o sənədli filmdə məhz 40 aşığın içindən Ziyəddini seçdilər. Ziyəddin orada Aşıq Şenlik rolunu oynadı. Və bu da bizim Borçalı Aşıq Məktəbinin dəyəri idi. Bu təkcə Ziyəddinin yox, Borçalı Aşıq Borçalıda yaşayan qarapapaqların layıqlı nümayəndəsi idi. Bizi gözəl təmsil edən idi. Çox tez getdi Ziyəddin. Hələ yaşının bu çağında, yəni ahıllıq çağında, ahıllıq dövründə, yaradıcılığın bu şəhləndiyi dövr deyim. Mən ona gənclik yox, şəhləndiyi dövr deyim. Onda Ziyəddin kəsi ki, bir ustad kimi, bir ağsaqqal aşıq kimi artıq məclislərdə onu dinləmək, onun söhbətinə qulaq asmaq vaxtında Ziyəddin aramızdan köçdü. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Buyurun, indi bizim ustadlar, buyurun. Bir iki kəlmə, buyurun. Buyurun. Nə fərq var, buyurun. Aşıq Ziyəddin doğrudan da hörmətli professorumuzu qeyd elədi. Böyük ustadlarla oturub durmuşdu. Elə dərs almışdı ki, rəhmətli Xındı Məmməddən, böyük ustaddan, Borçalı bülbülü deyilən, mən də ustadlardan elə eşitmişəm. Aşıq Kəmandarla, Saraçlı Söyünlə, Nürəddin Qasımlı ilə və köhnə qocaman aşıqlarla oturub durmuşdu. Dərsini çox kamil almışdı və özü də çox şirin avazı, özünə məxsus çox şirin avazı var idi. Bütün Borçalının onun sənətinlə özünü, öz sənətini o qədər tanıtmışdı ki, Borçalıda. Elə hər yerdə, harada Ziyəddin oxuyursa deyirdilər bu filan kəsdir, ya kəmandardır, ya kimsə də. Ona görə Ziyəddin çox özü də məsuliyyətli bir aşıq idi. Bir xeyli də biz yoldaşlıq eləmişik. Allah rəhmət eləsin. Eyni zamanda hörmətli professor Mahmud müəllim çox gözəl qeyd elədi. Ustad olmaq üçün deməli şeirlərin olmalıdır, təcnislərin, divanlərin, qoşmaların olmalıdır və şəhidlərin olmalıdır və ustada qulluq eləməli olmalıdır. Bunun hamısı Ziyəddində də var idi. Bugün də etiraf eləyirik. Onu heç kim inkar eləyə bilməz. Bir sənətkar kimi mən özüm öz tərəfimdən məsuliyyətlə deyirəm. Heç kim inkar eləyə bilməz. O qocaman aşıqlarımız, böyük ustad aşıqlarımız necə hörmətlə, izzətlə bizim əlimizdən bugün yalnız xeyir işlərdə, toylarda onların sözünü nətər hörmətlə, şərəflə ifa eləyirsə də Ziyəddinin yazdıqları şeirləri də bizə borçlu və özünün sağlığında da mən şəxsən öz tərəfimdən deyirəm, məclisimizdə də olan vaxtda da mən həmişə onun şeirlərini oxumuşam. Allah bir daha rəhmət eləsin. Allah rəhmət eləsin. Bir kəlmə də mən deyim, Mahmud müəllim, sizin sözünün qüvvəti. Mən Aşıq Ziyəddindən xeyir işlərə getmişəm. Aşıq Ziyəddin, yəni Keçəldə bir sünət toyunduq, getdilər,
bir dənə Xıdıroğlu deyirlər, bilmirəm, Avdullaoğlu deyirlər. Yolun qırağında da o Xıdıroğlu Avdullah. Ay sağ ol. Getdilər bir erkək bağladılar dirəyə, dedilər bu Aşıq Ziyəddinindir. Getdilər bir erkək də etdilər, Sayadı adımla bağladılar, Sayad da oradadır, mən də bunların yanında. Dedilər ki, Şosalı Aşığını seçməyin, gedibdilər, bir oldu mənə etdilər. Bu da İrvahama toy eləyəsidir. İrvahama toy eləyəsidir. Gəndə qapıya getdim, düşürdüm, dedim ay ustad. Toğluyu düşür. Sənə kebablığa lazım olacaq. Ay dedim, nə danışacaq? Ustad Kəmandar bunu eşlər, mənim dərimə dedi, saman təpər. Ki, sən onun payını niyə əlindən alırsan? Ziyəddin elə bir təmkinli adam idi. Ziyəddin birində də ustadla həm söhbət iş, ustad dedi, çalıb oxuyur, Aşıq Kəmandar. Dedi, aşıqıdır dedi. Mən kim dedi, aşıq var mı? Dedim, var. Dedi, kimdir? Dedim, Aşıq Ziyəddin. Hep sözsüz. Yani Ziyəddin elə bir aşıq idi, elə bir ustad aşıq idi. Niyə ki? Hava ki? Yani deyilən söhbət. Onu hamı da bilir, hər yerdə demişəm. Aşıq Bilal'in yerində deyil. Xatirələr sonra danışalım. Allah rəhmət eləsin. Başqaları burada Son söz olarak söhbət edən yoxsa da. Yox, həvəskar. Allah rəhmət eləsin. Ustada Allah rəhmət eləsin. Əlbəttə Mahmud müəllim, indi bizim Borçalımızın böyük azman sənətkarları olub. İndi hamısı dünyasını dəyişib. Bu son vaxtlarda biz həmişə ümidimiz Aşıq Ziyəddin idi, bir də Sadaxılda Aşıq Məsim var. Yaşlı bizim keçmiş ustad aşıqlarımızdan. Aşıq Məsim Allah can sağlıq versin. Biz həmişə bax bu elə ümidimizi bax bu kişiyə tutulduq ki, hal-hazırda bizim böyük ağsaqqal sənətkarımız Aşıq Ziyəddindir. Çox təəssüflər olsun ki, o da Allahın işinə də qarışmaq olmur. Allah rəhmət eləsin, məkanı cənnət olsun. Gözəl insan idi, gözəl yoldaşlığımız da olub. Təhlə elində Allah rəhmət eləsin Aşıq Sayadla ustad Aşıq Ziyəddin. Bir də mən də cavan oğlan idim. Getdik aparatı da qurdum. Elə bir o toy heç vaxt mənim yadımdan çıxmır. Ona görə ki, orada elə bil ki, mən də bunların bir taytuş kimi mənə elə bir münasibət göstərdilər ki, heç orada mən çəkinmədim cavan olmayaraq. Ancaq gözəl bir iş keçirdik. Yəni yol yoldaşlığı da hər tərəfli gözəl bir insan idi. Və siz dediniz onun əlbəttə bunun şeirləri, o cinasıdır, təznisləridir. Bunu hər insan, hər sənətkar, hər ustad onu, ustad adını alan sənətkarlar da bunu ərsiyə çıxarda bilmirlər. Amma mən bu kişinin kitabını oxuduqca heyran oluram, mətəl qalıram ki, doğrudan da böyük sənətkardır. Bir kəlmədə onun bir şeiri var, deyir, duyan bilir min hikmət var telli sazın avazında. Sevgisinə məhəbbət var telli sazın avazında. Sultanı sultandı, xandı, kərəmidə kərəm yandı. Ruhani ruha dərmandı telli sazın avazında. Yar çəməndə gül qoxuyur, çiçəkdən çələk toxuyur. Ziyəddin coşub oxuyur telli sazın avazında. İndi aramızda yoxdur, ancaq neçə ki bizim Borçalı xalqımız var, millətimiz var. Aşıq Ziyəddin də həmişə bizim xalqımızın qəlbində həmişə yaşayacaq. Allah rəhmət eləsin. Hazır müəllim.